Bakıda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Bu gecə saat 00:54-də paytaxtın Nəsimi rayonu Rəşid Behbudov küçəsində 9 nəqliyyat vasitəsinin iştirakı ilə zəncirvari yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Hadisəyə ilkin səbəb olaraq 2 nəqliyyat vasitəsinin sürət yarışına çıxması göstərilir. Hazırda faktla bağlı Nəsimi rayon polis idarəsində araşdırma aparılır. Gəldiyim yerdə su. Qurutunu eşitdim. Qurut portu, yəni quruşdur. Hadi gedirsən. Hadi gedirsən. Qurut portu. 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 Q